Üç dənə fransız dilində yeni sözümüz gəlir, ifadəmiz gəlir. Birinci sözümüz barbu deməkdir. Barbu böyük saqqala malik olan adama deyirlər. Belə yekə, sıx saqqala barbu deyirlər. Məndə hal-hazırda elə deyil, amma mənim də vaxtım olubdu ki, barbu olmuşam. İkinci ifadəmiz avoir une barbe clairsemée deməkdir. Clairsemée tək-tük saqqalı olan adama deyirlər. Görürsüz, bəzi adamlarda üzünün bir hissəsində saqqal olur, bir hissəsində olmur. Elə bir ki, tək-tük də bu hissədə olur, bu hissədə olmur və s. Natamam olur. Bax, ona deyirlər avoir une barbe clairsemée. Clairsemée sözü çox qəşəng sözdür. Bunu siz başqa yerlərdə də istifadə edə bilərsiniz. Məsələn, gelirsiniz bir meşəyə, görürsünüz ki, bir tala vardı, orada tək-tük ağaclar vardı. Yəni sıx deyil də. Bax, ona deyirsiniz il y avait des arbres clairsemés. Və üçüncü sözümüzdə imberbe. Imberbe barbunun antonimidir. Imberbe üzündə saqqal çıxmayan adama deyirlər. Imberbe. Yəni üzündə tük olmayan, saqqalı olmayan bir adama deyirlər. Imberbe. Un imberbe, une barbu et avoir une barbe clairsemée. Olduq, sağ olun, hələlik. Attends.